Zəri zər eyləməyən zərgər olar olmaz axı. Vətən oğlanları düşmanə vurdu göz dağı. Şuşanı azad edib sancdı ora bayrağı. Laçının Kəlbəcərin Qubadlının torpağı. Nə qədər düşmən üçün səngər olar olmaz axı. Nə qədər düşmən üçün səngər olar olmaz axı. Həmişə valih edib hər gələni dövlətimiz. Hamıya yaxşı baxıbdır həmişə millətimiz. Olmasa namusumuz, əxlağımız, qeyrətimiz. O zaman ordumuz müzəffər olar olmaz axı. O zaman ordumuz müzəffər olar olmaz axı. Gecə vaxtı deyilən əzbər olar olmaz axı. Danışar həqiqəti kimin ki var vicdanı. Var elə rəhbərlər hamı olur heyranı. Üst bütün dünyaya tanıtdı Azərbaycanı. Hər siyasətçi ulu öndər olar olmaz axı. Hər siyasətçi ulu öndər olar olmaz axı. Şükür olsun ki Xuda bizlərə imdad elədi. Qoçaq övladlarımız ürəyimizi şad elədi. Kasıb övladları deyə torpağı azad elədi. Papanın gül balası qantər olar olmaz axı. Papanın gül balası qantər olar olmaz axı. Qoca aləmda bəyadım ola of demərəm. Ola dünyada mənim dadım ola of demərəm. Ya özüm ya da ki övladım ola of demərəm. Hər ölən körpə Əli əsgər olar olmaz axı. Hər ölən körpə Əli əsgər olar olmaz axı. Əsil insan odur ki ki səxavət əhlidir. Danışır sözün düzün haqqı ədalət əhlidir. Kim tutub Allahın yolunu ibadət əhlidir. O kəsdə zərrə qədər dərslər olar olmaz axı. O kəsdə zərrə qədər dərslər olar olmaz axı. Olarım mən həmişə Həzrət Əli qurbanı. Nə qədər dinləmişəm oldum onun heyranı. O əgər olmasa o xəlq edənin aslanı. Ona heç qaynata peyğəmbər olar olmaz axı. Ona heç qaynata peyğəmbər olar olmaz axı. Gecə vaxtı yine gözəl meydanımız gəldi dilə. Dil tutdu qafiyəni qəzəl xanımız gəldi dilə. 30 il dözdü Azərbaycanımız gəldi dilə. Qarabağda nə qədər peysər olar olmaz axı. Qarabağda nə qədər peysər olar olmaz axı. İndi əkər danışır sən qulaq az hər sözünə. Gecə gündüz tüpürüm mən elə şəxsin üzünə. Dostunun yoldaşına baxsa əgər pis gözünə. Elə namərd öz evində ər olar olmaz axı. Elə namərd öz evində ər olar olmaz axı. Zər zər eyləməyən zərgər olar olmaz axı. Zər eyləyirəm eytirazı. Bu məninlə sənətdə eyni olmayıb tarazı. Bax gələr vuruş tutar hər adam qılar namazı. Əlinin şiyələri kafər olar olmaz axı. Əlinin şiyələri kafər olar olmaz axı. Sizə söhbət eyliyim bir dənə kəm fürsətdən. Siz də xəbərdar olun eylədiyim söhbətdən. Birinci müharibədə qaçırdısa xidmətdən. Onun övladı vətənpərvər olar olmaz axı. Onun övladı vətənpərvər olar olmaz axı.